Assalomu alaykum. Mənim ismim Reyhan. 3 nəfər fərzəndin anası mən. Kətdə fərzəndin data təlim stansiyasında təhsil aladı. Fərzəndim özü xursənd, atmosferadan, oqtuculardan, alayatıqan bilimlərdən özü qanıqıb, özgə kərəkli olgan məlumatlarını alıb bilətdə bulayma. Fərzəndimizni angliz dili boyca oku kursa bərcək edik. Kəyin fərzəndimizi özə etdi, mən dədi Angliski oku kursuna balışını istəmi mən dedi. Bundan görə mənə dedi, şu data təlim stansiyasına aparsanızla dedi, mən şurada özümə gərək yönəlişdə dedi, okusun ba dedi. Kəyin atası bilən gəlişib, şuraya gəldik, administrator bilən gəfləşdik, bizə də həmmə yönəlişləni, yaşına mas yönəlişləni, qızıqışına qarab təfsiyə etdilər. Fərzəndimizi qızıqışından gəlib çıxıb, özü xaxlağan yönəlişe, okuşa cəyləşdirdilər. Data gəlişindən aldım. Kompüterdə kəmdən kəm hallada şoğullanar idi. Deyərli fakat oyun oynadı. Ləkin hazır notebookladan şu dəsturləş boyunca ya bu masa bir saytlarını yaratış boyunca qızıqışlarını atana sifətində bizə görüb durtmuz. Demək özgəriş var. Fərzəndimizin bir il aldan ək gəldik. Şu vaxtı 13 yaşdadır. Deyərli 12 yaşadı, 13 yaşa ötməvədi. Yaşı doğru gəmə gəldik üçün kids yönəliş boyunca, yəni yaş balala yönəlişənə okuşa qabul qılındı. Ədəşməsəm 4 ay okudu. Sertifikatını alğandan keyin bala yenə gəlişini xaxladı. Məsələn, toxtatışımız mümkün idi, biz ələm toxtatmadıq. Balanın üzündəki qızıqışını görgəndən keyin doğrusu davam etdirişinə rastçılıb bərdi. Keyin kəttə yaşdəki şuvaya getkərlən kursunda okub durdu. Fakat şu okuşu boyu çemez. Balanı kurga zoram özgərgən. Səbəbi özündən kəttələ bilən okuğan, özündən kəttələ bilən işləgən adamını fikirləşən genəyib başlayıdı. Özünün fikrini bildirədi, özünə gərək nərsən aytıb bilədi. Aldın Xuda şükür okuduqçusu okudu. Birinci kitsdə bu kişiyə Allah'a rəhmət aytıb ötəmən, görməgən mən, gəpləşik görməgən mən. Fakat telefonda gəpləşik görgən mən, kişinizdən Allah'a rəhmət aytama. Səbəbi ilk adamını şu Xuda şükür ülkəmiz bilən taşadı. Hazırlığı okuduqçusu Zahidcan. O okuduqçunam da yaxşı gördü, hürmət etdi. Şu web saytlarını yaratıb oturadı. Şu ki, neçə oturubsan deyib səval bərsə, web saytlarını bir məsələni düşündürədi ki, hı, maladiyyə istək qoyama. Deyər, köpincə hazır dedi, web saytını yarattım, dizaynı boyunca işləb oturubman dedi, ya bu masa dizaynı boyunca dedi, misallarını görüb oturubman. Dumam onca onu nəsənə düşünmən, ləkin əmə o izlənişdə, yaxşı görədi. Bir özü bir xanada notebook girədi, işini bəklədi, komissioner niyə qadına şurada işlədi ki, əgər oxşamasa, işlə ölməsə, sonra yığışdıradı, yığışdıradı, mən data getib işləyəm. Nə üçün? Desə, maaşırın atmosferası yaqadı, mən şurada yaxşı işləyəm, öyə işlə ölüm mən deyib. Mən fərzəndlərimin fikrini xürmət etəmən, bu kətdə bolsun, kiçkinə bolsun, niyəsində nə onudur oylab, şu niyəsindəki fikrini taşqarığa çıxarıb bilgənini birincidən xürmət etəmən. Hələ yaşı kiçkinə, hazır nə onu təlləb durğan bolsa, mən şu yönəlişə yönəltir bərəmə. Bizə də heç kim qarşıçılıq etmədi, doğrusunu aytqanda. Bizə xursənd bulduq, özü iş yönəlişdən okuyacaq mənə də aytqandan ki, doğrusu, aynıqsə mən də xursənd buldum. Xuda xalasa fərzəndim, yetik insan boladı. Həmmə fərzəndlərini, kəmalını, görüşünü dilinə, şıqatarı özümən, fərzəndlərimdən, moxyutqından xursənd bulub yürüşünü tələb qalamaq.